Salam dəyərli müştərilər, hər vaxtınız xeyir olsun. Şəxsi istifadə üçün təmir edilmiş, yəni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanda tam mərkəzdə Heydər Parkının təxminən 20-30 metrliyində 100 kvadratmetrdən ibarət tam yaşayışlı binada girişdə salona mətbəx. Mənzil 2 otağın 3 otağa düzəlməsidir. Gəlin əvvəlcə başlayaq. Sanuzel, pro, hamam otağı da bütün aksessuarlar quraşdırılıb. Daha sonra məhayəq yol. İnternet xətti, telefon xətti də sarı mövcuddur. Binada e, tam yaşayış var. Və yerləşmə yeri nəzərə alın ki, yerləşmə yeri çox yaxşıdır. Mətbəx bura salınıb, mətbəx mebeli təbii ki, qalır, çıxarılmır. Ümumiyyətlə bəzi əşyalar evdə qalır, bəziləri çıxır. Burdan keçirik geniş və işıqlı qonaq otağına. Qonaq otağından eyvana çıxışı var. Evin isitmə sistemi kombidir. Belə deyək də Adətən binalarda boş mənzillərin 1 kvadrat metri satılır 1000 manattan. Amma bu mənzilin içində əşyalar var və o əşyaları da nəzərə aldıqdan sonra bu mənzilin 1 kvadratı 1000 manattan ucuz, təxminən 925 manata təklif edilir. 100 kvadrat metr mənzildir, 92.500 manat start qiymət təyin edilib və real alıcıya endirimlə nəzərdə tutulub. Yenidən baxaq qonaq otağına və keçək digər otaqlarla tanış olaq. Daha sonra buca birinci yataq otağı ilə tanış olaq. Burada birinci yataq otağı yerləşir, ölçü kifayət qədər iridir. Sit məstli mi, kombi də təbii ki. Rahatlıqla mebel yerləşib, fikir verirsənsə. Bura birinci yataq otağı oldu. Gəlin keçək. Digər yataq otağı ilə tanış olaq. Atəf informasiyalarını tələb etmək istəsəniz, kanalımıza abunə olun və bizim Instagram səhifəmizdə izləyin. Bu gününə bu qədər. Təşəkkür edirik. Sağ olun.